Yaddaşımızda babalarımızın el gücü, sel gücü, el bir olsa dağ oynadar yerindən deyimləri əməli fəaliyyət müstəvisində təzələndi. 44 günlük vətən müharibəmiz xalqımızın min illərdən bəri süzülüb gələn təmiz milli mənəvi dəyərlərinin, onun mətinliyinin sübutu oldu. Təbiidir ki, qələbələr bir qayda olaraq qəhrəmanlıq dastanları yaradır. Belə dastanlar da yeni nəsilləri hər zaman, hər işdə qələbəyə ruhlandırır. Bu dastanları yaradanlar arasında həkimlərimiz də oldu. Bugün peşə bayramını qeyd edən, sənətinin müqəddəsliyini dərk edən, insan həyatını ən vacib amil hesab edən həkimlərimizin günüdür. Vətən müharibəsinin iştirakçısı olan bu həkimlərdən bir neçəsini sizə təqdim etməyi özümüzə borc bildik. Vətən müharibəsi günlərində qəhrəman əsgərlərimizlə yanaşı hərbi həkimlərimiz də tarix yazıblar. Yaralanan əsgərlərimizin sağalması uğrunda çalışan, onların sağlamlığının keşiyində dayanan belə həkimlərdən biri də tibb xidməti mayoru Hamlet Hüseynovdur. Cəbhəyə könüllü olaraq yollanan qəhrəmanımız həmin günləri belə xatırlayır. Biz məcbur köçkün olaraq Bakıya gələndə 93-cü ildə mən 5-ci sinifdə oxuyurdum, 10 yaşım vardı. Və hətta evdən bir dəfə hərbi komissarlığa da qaçmışdım ki, bəs mən döyüşlərə qatılım. Gün mənə bu müharibə ərəfəsində qismət oldu. Bildiyiniz ki, mən Bakıdakı hərbi hospitalda işləyirəm. Ön cəbhədə olmaq istədiyimi bildirdim və rəhbərlik, komandanlıq tərəfindən də mənim bu istəyim reallığa çevrildi. Mən yaralananda da mən də əsgərlərimlə, digər xidmət yoldaşlarımla eyni fikirdə oldum. Belə ki, onlar da mənim kimi yaralandıqda, yəni heç kim geri çəkinməyə fikirləşmirdi. Hamı yarasının yüngül olduğunu düşünüb və yüngül olduğunu deyib, yenidən döyüşə davam etməyini istəyirdi. Mən də bunu dəfələrlə bildiyimə baxmayaraq, sonra yəni, başa saldılar ki, yaram daha ciddidir. Mən müalicə almalıyam, əməliyyat olmalıyam. Öz kəndim ətrafında gedən döyüşlərdə mən yaralandım. Əskəri çıxardarkən, yaralı əskərimizə iki tibbin yardım göstərib, əskərimizi təxliyə edərkən snayper gülləsi dəymişdi. Və güllə dəyəndən sonra təbii ki, mən yıxılmışdım. Döyüş yoldaşlarıma və əskərlərə hamısına dedim ki, siz buradan çıxmalısınız, getməlisiniz. Çünki hər bir komandirin, hər bir zabitin borcudur ilk öncə əskərlərin və döyüş yoldaşlarını qorumaq. Heç nədə onları təhlükəyə atmaq istəmədim. Və mən özüm sürünərə çıxdım. Çünki mənim təcrübəm vardı başqa bir neçə dövlətlərdə, bir neçə təhlükəli təlimlərdə, vəziyyətlərdə olmuşdum. Özüm sürünərək, yəni döyüş yoldaşlarım yanına qədər özüm getdim. İndi hal-hazırda əməliyyat olmuşam, əməliyyatların hamısını demək olaraq keçirmişəm. Əvvəlkilərə baxanda daha yaxşı vəziyyətdəyəm. Burada fürsətdən istifadə edib, mənim əməliyyatımın uğurlu olmasında hospitalın bütün hərbi həkim heyətini, bütün kollektivi, bütün rəhbərliyi və travmatologiya şöbəsinə öz minnətdarlığımı bildirirəm. Qısa vaxt ərzində xidmətdə olacağım. Reabilitasiya bitdikdən sonra xidmətdə olacağım. Mən də fəxr edirəm ki, mənim atam hərbiçidir. Və azad olunmuş torpaqlarda da atamın əziyyəti, payı var. Mən də gələcəkdə vətənin keşiyində durmaq istəyirəm. Müharibə zamanı mən hospitalda, Böyük Bəhmənlidə deməli, yaralıları qəbul edirdik, xüsusilə qəbul şöbəsində idi. Mənim öz ixtisasım anesteziyoloq, reanimatoloqda artıq 21 ildir fəaliyyət göstərirəm. Həmin günü deməli, maşınla çox sayda yaralılar gətirdilər və yaralıların içində artıq gördüm, əskərlərdən bir neçəsi qışqırdı ki, bu əskər şəhid olub. Biz yaxınlaşdıq, artıq klinik ölüm vəziyyətində idi. Vaxt itirmədən ürəyin xarici masajı, süni ventilyasiya elədi, deməli, güllə qaşının üstündən girib baş nahiyəsini bütün dağıdıb çıxmışdı, profuz qanaxma idi. Xəstəni, biz onun ad soyadını bilmirdik, naməlum əskər gedirdi. Masaj və müəyyən əməliyyat, neyrocərrahların əməliyyatından sonra reanimasiya şöbəsinə yerləşdirildi. Və səhər biz yenə də o xəstəni huşsuz vəziyyətdə Bakıya transportirovka 103 ilə apardıq və transport edən həkim yolda əskər aylanda ad familiyasını soruşur. O, Yusif Atakişiyev idi.
Ve onun adını soyadını benim için saklamıştı. Artık müharibə bitirdikdən sonra biz hemen TTY həkimiyle, Akif doktorla rastlaştık. Söhbət esnasında təsadüfən soruşdum ki, Akif doktor görən o əsgər sağdır. Dedi, bəli, Füzuli medalı ilə tertip olunmuşdu. Ve mən sosial şəbəkədə Yusif Atakişev'i axtardığımı elan elədim. Ve Yusif Atakişev hal-hazırda sağdır, bizim qəhrəman döyüşçümüzdür, əsgərimizdir. Ve mənə böyük bir gül buketi ilə, minnətdarlıq hissi ilə fəaliyyət göstərdiyim xəstəxanaya gəlmişdi. Ve ikinci bir əsgərimiz də naməlum əsgər qəbul etmişdi, o da klinik ölüm vəziyyətində idi. Vəziyyətinin ağırlığı, klinik ölüm vəziyyətində gələn əsgərin ovucunun içində bu bayraq var idi. Yəni, hər halində bu bayrağı əlindən buraxmamışdı. Bu da həmin əsgərdən çıxan güllələr idi ki, düşmən gülləsi idi. O əsgərimiz də xilas olunub, Bakıya transportirovka olunmuşdu. Müalicə etdiyimiz çoxsunun ad soyadı naməlum əsgər kimi qəbul edirdi. Amma əsgərlərimizdən Gədəbəydən olan Şükür İsmailovdur, Füzuli bölgəsindən olan Yusif Atakişiyevdir. Eyni zamanda bizim digər qazilərimiz, mən həm ön cəbhədə, həm də arxa cəbhədə xəstəxanada fəaliyyət göstərmişəm və adlarının çoxsunu unuduram, amma hamısı bizi ilə telefon bağlantısı qururlar, bayramlarda bizə təbrik mesajları yazırlar, hətta bizim görüşümüzə gəlirlər. Onlar bizə əsgər yox, artıq doğma övladdan, qardaşdan doğma olublar. Bizim ək hücum əməliyyatımız həmin vaxtdan başladı, 27 sentyabrdan. Həmin vaxtı gəldim Naftalan Şəhər Xəstəxanasına. Naftalan Şəhər Xəstəxanasında çox yaxşı, müasir bir xəstəxanadır. Ancaq sadəcə olaraq xəstəxananı yaralı qəbulu üçün hazırlamaq məcburiyyətində qaldım. Və bir saat ərzində tələblərimizi irəli sürərək qonşu rayonlardan, təbbin xəttindən təhsizat istədik, həkimlərin ezam olunmasını, mütəxəssis həkimlərin, ixtisaslı tibbi personalın ezam olunmasını istədik və beləcə də qısa müddətdə 1-2 saat ərzində ilkin xəstə qəbulu üçün xəstəxananı hazırlaya bildik və saat hardasa 10 radələrində bizim ilkin yaralılarımız qəbul olmağa başladı və mən orada saat 3-ə qədər tək cərrah olaraq tək oldum. 90-dan yuxarı yaralıya ilkin cərrahi yardım göstərib onların təxliyəsini təşkil etdim və günün sonuna artıq bizim cərrahi əməliyyat otağı yaralılarımızı qəbulləməyə tam hazır oldu. Belə ki, bir ətrafı üstündə gəlmiş damar sinir dağılmasına baxmayaraq heç bir ətraf amputasiya olunmadı. Hansı ki, biz 1-ci Qarabağ müharibəsində məcburən onları amputasiya edirdik. Çünki damar sinir dəhsil dağılmış ətrafları yerinə bərpa eləmək üçün mütəxəssislərimiz və şəraitimiz yox idi. Ancaq bu müharibədə bizim yüksək ixtisaslı mütəxəssislərimizin gəlməsi sayəsində, onların birbaşa müdaxiləsi sayəsində 33-34 nəfər haradasa ətrafları tam qopmuş dərədən asılı halda gəlmiş yaralıların ətrafları bərpa olundu yerinə. Bu çox böyük bir göstəricidir. Eləcə də ürək damar əməliyyatları, neyrocərrahi əməliyyatlar, qarın boşluğu əməliyyatları, yəni yüksək səviyyədə ixtisaslaşmış yüksək mütəxəssislərin iştirakıyla həyata keçirildi. Bizə ki, ordumuz 21-ci əsrin müharibəsini apardı, həkimlərimiz də, tibb işçilərimiz də 21-ci əsrin tibb xidmətini göstərdi. Bir hadisəni danışım, deməli, yaralı gəlib, ayağı amputasiya olunub, amputasiyadan yəni, sonra narkozdan ayılıb, sual verir, necə sən özünü necə istəyirsən, ayağına baxır, deyir, mənim hələ protezimi qoymamışsınız. Deyir, hələ protez qoymaq üçün 3 ay, 4 ay keçmələdir, yara sağalmalı. Deyir, yox, mən təcili qayıtmalıyam yoldaşlarımın yanına. Belə ruh yüksəkliyi var idi. Mən birinci növbədə bütün tibb işçilərini bugünkü peşə bayramları münasibəti ilə təbrik edirəm. Onlara ağır məsuliyyətli işlərində uğurlar arzu eləyirəm. Hər birinə can sağlığı arzu eləyirəm. Vətən müharibəsində şəhid olan bütün həkimlərimizin ruhu qarşısında baş əyirik, əsgər və zabitlərimizin səhhətinin qayğısına qalan qəhrəman həkimlərimizlə fəxr edirik.